2 ildən çoxdur ki, dünya koronavirusla mübarizə aparır. Bütün dünyada olduğu kimi, bu pandemiya Azərbaycanda da insanların həyatına mənfi təsir göstərib. Pandemiya zamanı karantin və vaksinasiya kimi önləyici tədbirlərlə yanaşı, su və təmizlik kimi ehtiyacların təmin edilməsi pandemiya ilə mübarizəmizin önəmli hissəsi olub. Beynəlxalq Qızıl Xaç və Qızıl Aypara hərəkatının bir hissəsi olaraq, Azərbaycan Qızıl Aypara Cəmiyyəti çətin reliyeflərdə yaşayan insanlara müxtəlif yardımlar göstərir. Bu yardımlardan biri də Lənkəran rayonunda həyata keçirildi. Azərbaycan Qızıl Aypara Cəmiyyəti, Beynəlxalq Qızıl Xaç və Qızıl Aypara Cəmiyyətlərinin Federasiyasının tərəfdaşlığı və USAID-in maddi dəstəyi ilə daha çox insanın təmiz suya ehtiyacını qarşılamaq üçün Lənkəran rayonunun Alazəpin kənd orta məktəbinin həyətində su anbarının və təmiz su boru xətlərinin təmirini bitirib. Məktəbimizdə su ilə bağlı olan problem uzun illərdir məktəbimizin tikilməsindən bəri olaraq bu problem qalmaqdaydı. Problemimiz biz problem olduğu dövrdən aradan qaldırmaq üçün vedra və bidonlardan istifadə edirdik və sonrakı dövrlərdə Qızıl Aypara Cəmiyyətinin və Beynəlxalq Qızıl Aypara və Qızıl Xaç Cəmiyyətlər Federasiyasının dəstəyi ilə məktəbimizdə su çəkilmişdir 1200 metrdən. Təbii bulaq suyu mütəmadi olaraq məktəbimizdə axmaqdadır və bu bulaq suyu çəkiləndən sonra məktəbimizdəki su ilə bağlı olan problemlər, məktəbimizdəki yanğına qarşı müdafiə zamanı, təmizlik baxımından, gigiyenik baxımından və şagirdlərin istifadəsi üçün çox yaxşı bir şərait yaranmışdır. Həm də bunu xatırlatmaq istəyirəm ki, COVID pandemiyası dövründə Qızıl Aypara Cəmiyyətinin məktəbimizlə qarşılıqlı iş baxımından məktəbimizə mütəmadi olaraq gigiyenik vasitələr, spirt, maskalar bu kimi yardımlar eləmişdir. Biz onlardan qarşılıqlı icma olaraq öz işlərimizi COVID dövründə də davam etdirmişik. 50-ci illərdən bəri bizim məktəbimizdə su problemi olub. Qızıl Aypara Cəmiyyətinə öz təşəkkürümüzü bildiririk, öz adımdan, kənd sakinlər adından, şagirdlər adından ki, bu böyük problemi bizim üçün həll elədilər. Su özü aydınlıqdır, təmizlikdir. Bu suyun olmamağı pandemiya dövründə bizə böyük çətinlik yaradırdı. Çox şükür ki, bu indi su problemi həll olunub. Bizim şagirdlər də bu sudan çox səmərəli şəkildə istifadə edirlər. Məktəbin bütün problemi demək olar ki, su ilə təmizlik işləridir, içməlidir. Bunlar hamısı bu su ilədir. Bu su həll olunandan sonra artıq işlərimiz tam qaydasına düşürdü. Bu kəndin özündə çoxlu bulaqlar var. Hətta 7 bulaq deyirlər burada var. Təmiz suya malik bulaqdır. Bu bulaq burada olmasına baxmayaraq, lakin biz bu məktəbdə işləyəndə çox çətinliklər çəkmişik. O vaxtı bizim xadimələr çox əziyyət çəkirdilər. Elə uşaqlar da suyu vedrə ilə gətirirdilər. Hər gün dəfələrlə gedib bulaqdan suyu gətirir və uzaq yerlər. Çox sağ olsun ki, Azərbaycan Qızıl Aypara Cəmiyyəti yaxından kömək elədi və onların yaxından köməyi sayəsində bizim məktəbin həyətinə o bulağın o gözəl suyu gəlib çatdırıldı. Bu dəqiqə indi bizim uşaqlarımız, xadimələrimiz, müəllimlərimiz çox böyük məmnunluqla bu sudan istifadə edirlər.